Lerle yastıkçılar yeni dizaynımızın kahramanı ayı balası kimi yumuşak ve zarifdir. Hagi Selit Soft uşaq bezleri. Biz seninleyik balaca. Zamanını maraqlı ve eğlenceli keçirmək istəyənlərin nəzərinə ATV Plus kabel televiziyasına qoşulmaqla siz istənilən zövqə və yaş həddinə uyğun 136 seçilmiş xarici və yerli telekanalı izləyə bilərsiniz. Rəqəmsal yayımlanan əyləncə, idman, futbol, xəbər, uşaq və film telekanallarını seyr etməkdən həzz alacaqsınız. Bizə qoşulmaq üçün Bakı və Abşeronun istənilən nöqtəsindən 996 qısa nömrəsinə zəng edib sifariş verin və 24 saat ərzində şəbəkəyə qoşulun. ATV Plus, zamanın nəbzi. Öz yayını Leysin mükəmməl dadı ilə tamamla. Ətirli paprika və təbii kartof. Leysin mükəmməl dadı budur. Zövqünüz pistə ilə, dostlar. Leys ilə yay daha dadlıdır. Bu yayın yeni dadını qarşıla. Leys chili və lime. Salam balaca. Bilirsən ki, sənin dərin ananın dərisindən 8 dəfə incədir. Uşaq bezlərimiz dərin üçün əladır. 2 super hopturan zona və millərlə yastıqcıqlar yeni dizaynımızın qəhrəmanı ayı balası kimi yumuşaq və zərifdir. Hagi Selit Soft uşaq bezləri. Biz səninləyik. Balaca. Yeni Doritos Flaming Hot. Bu bənzərsiz acı dadı sınamağa cəsarətin var? Salam balaca. Bilirsən ki, sənin dərin ananın dərisindən 8 dəfə incədir. Uşaq bezlərimiz dərin üçün əladır. 2 super hopturan zona və millərlə yastıqcıqlar yeni dizaynımızın qəhrəmanı ayı balası kimi yumuşaq və zərifdir. Hagi Selit Soft uşaq bezləri. Biz səninləyik balaca.